Salam dəyərli izləyicilər, 18 iyun 2024-cü il tarixində olan növbəti xəbər buraxılışımızı təqdim edirik. Azərbaycanda bu şəxslər dövlətdən hər ay 172 manat ala bilər. Zəhmət olmasa, dəyərli izləyicilər, xəbərlərə keçməzdən öncə bu videonu bəyənib paylaşın və burada plus işarəsi görünürsə bir dəfə üzərinə vurun. Məşğulluq haqqında qanuna edilən dəyişikliyə əsasən iş axtaran və peşə təhsilindən istifadə eləmək istəyən vətəndaşlara minimum əmək haqqının 50%-i, təxminən 172 manat təqaüd veriləcək. Bu barədə deməli manşetazın məlumatına görə millət vəkili Vüqar Bayramov bildirib və onun sözlərinə görə məqsəd həm daha çox vətəndaşın peşə təhsilinə cəlb edilməsi, həm də onların işlə təmin olunmasına nail olmaqdan ibarətdir. Və ilkin qiymətləndirməyə görə bu təxminən 15 min vətəndaşın işlə təmin edilməsi deməkdir və yeni dəyişikliklər daha çox vətəndaşın təqaüd alması və işlə təmin olunmasına imkan yaradacaq. Bu arada qeyd edək ki, iş axtaran vətəndaşlar öncə peşə təhsil və ya hazırlıq proqramına qoşulmaq üçün müvafiq tədris müəssisəsinə və peşə hazırlığı mərkəzinə müraciət eləməlidirlər. Müraciət zamanı hansı sənədlər tələb olunur? Şəxsiyyət vəsiqəsi, təhsil haqqında sənədlər və işsiz statusunu təsdiq edən sənəd, məsələn, Dövlət Məşğulluq Agentliyindən alınan sənəd, deməli, təqaüd almaqla bağlı Dövlət Məşğulluq Agentliyinə və ya müvafiq tədris müəssisələrinə müraciət etmək lazımdır. Dəyərli izləyicilər, hazırda Azərbaycanın rayonlarında, həmçinin Bakı şəhərində təxminən 38 dərəcə isti müşahidə olunur, sabaha isə 40 dərəcə isti gözlənilir. Bakıda isə taksi qiymətləri durmadan artır, eyni zamanda taksi qıtlığı yaranır və bunun da səbəbi bir çox taksi fəaliyyəti ilə məşğul olan bir çox şəxslərin, o belə deyək, müvafiq qeydiyyatdan keçə bilməməsi. İsmayıllıda 17 yaşlı oğlan itkin düşüb, Məmmədov Kənan Nurəddin oğlu iyunun 2-sində yaşadığı ünvandan çıxıb və geri qayıtmayıb. Deməli, boyu 160 cm, arıq bədən quruluşlu və sonuncu dəfə evdən gedərkən üzərində qırmızı rəngli köynək olub. Hər halda bir nömrə xatırladıram, 050-280-45-00. Sabirabadın 12 kəndi isə yolsuzluqdan əziyyət çəkir. Bu barədə Qafqazinfonun materialında qeyd olunur. Avropa çempionatı Mbappé üçün vaxtından əvvəl bitə bilər. Belə ki, o ötən gün Avstriya ilə oyunda burnunu sındırıb və təcili əməliyyat olunub. Bu barədə Fransa mətbuatı məlumat yayıb. Bugün Türkiyə mübarizəyə başlayır. Saat 20:00-dan etibarən Türkiyə-Gürcüstan oyunu olacaq və 23:00-da isə Portuqaliya-Çexiya qarşılaşması ilə F qrupunda birinci tura start veriləcək. Qusarda qəbirləri dağıdan şəxs həbs olunub, söhbət Pərviz Eldarovdan gedir. O, tanıdığı şəxslərə məxsus qəbirdaşlarını bilərəkdən dağıdaraq yararsız hala salıb. Suraxanında isə sərxoş halda qaynanasını və qaynını söyən 37 yaşlı şəxs inzibati qaydada 10 sutqa həbs olunub. Dəyərli izləyicilər, hələlik bu qədər. Növbəti buraxılışımız üçün YouTube və TikTokda kanallarımıza abunə olun.